Nə qədər ki ağaclar yarpaqlamayıb, yol nişanlarını görünən vəziyyətə gətirmək olar. Amma bəzən də elə nişanlar da var ki, düzgün yerdə quraşdırılmayıb. Məsələn, Mətbuat prospektində olan bu nişanın görsənməsi üçün ağacı budamağa ehtiyac yoxdur. Önə çıxartmaq məsələni həll edə bilər. Konkret olaraq bu il mən şəxsən bunu gördüm ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları çox səhlənkarlıq eləyirlər, məsuliyyətsizlik eləyirlər. Dövlət Yol Polisi, Bakı Nəqliyyat Agentliyi mənim sorğuma cavab olaraq bildirdilər ki, ilin əvvəlindən 100-dən artıq nöqtədə ağacların budanılması zərurəti yaranıb və bununla bağlı siyahı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, Yaşıllaşdırma İdarəsinə göndərilib. Amma il bitir, hələ də heç bir tədbir görülməyib. Ümumiyyətlə, nəinki paytaxtda, Respublikanın digər yollarında da görünməyən nişanlara, hətta silinən nişanlanma xətlərinə rast gəlmək mümkündür. Yasamal rayonu Mikayıl Müşfiq küçəsindəyik. Burada hərəkət düzünə və sağadır. Amma sürücülərin əksəriyyəti bundan xəbərsizdir. Və gördüyünüz kimi sol zolaqda gözləyirlər və elə bilirlər ki, ancaq burada hərəkət sağadır. Buna səbəb isə yerdəki düz istiqamətdə olan nişanın silinməsidir. Ancaq sağadır, yerdə oxşarəsi göstərir. Görünməyən nişanlar sürücüləri çaş-baş salır, sünün tıxacın yaranmasına gətirib çıxarır. Bəs buna görə cərimə yazıla bilərmi? Yol nişanı ağacın yolda silinirsə, bu sürücülər belə şeydə cərimələmək düzgündür. Ekspert Elməddin Muradlı deyir ki, belə olan halda qərardan şikayət verərək problemin həlli mümkündür. Sürücü əgər belə halda cərmələnirsə, onun üçün qeyri-müəyyən şərait yaranıb və buna görə cərmələnibsə, istər Bakı Nəqliyyat Agentliyi tərəfindən, istər Dövlət Yol Polisi tərəfindən, adət üzrə birinci növbədə elə həmin quruma şikayət eləmək lazımdır. Əgər o qurum öz səhvini başa düşüb, ərazidəki vəziyyəti qiymətləndirib, cərməyə xitam vermirsə, bu halda onların qəbul etdiyi qərardan məhkəməyə şikayət eləmək lazımdır. Svetoforların və yaxud da yol nişanlarının məhdudiyyətli, sıradan çıxdığı hallarda inzibati tənbih tədbirlərinə cəlb olunmurlar. Həmin nöqsanlar aradan qaldırıldıqdan sonra sürücü qeyd olunan hərəkətin tənzimlənməsi üçün lazımi məsələləri tam təmin edildikdən sonra məsuliyyətə cəlb oluna bilər. Əks təqdirdə tərəfimizdən hər hansısa bir inzibati tənbih tədbirləri seçilmir. Avtobus məlumat lövhəsinin yanındayıq. Yəni burada hansı küçədə olduğumuz, hətta buradan hansı avtobusların getməsi lövhəsi əks olunub. Təsbirlər olsun ki, artıq lövhənin boyaları yavaş-yavaş silinir. Hətta Mikayıl Müşfiq küçəsi yazılan lövhə demək olar ki, solub, yoxdur. Bu gedişlə artıq digər avtobus nömrələri də yoxa çıxacaq. Problem varsa həll edə mümkündür. Sadəcə qabardılan məsələlər aidiyyatı qurumlar tərəfindən vaxtında operativ həll olunmalıdır ki, vətəndaşlara nə maddi, nə də fiziki ziyan dəysin.